Üçüncü məsələ, hansı ki o da Muhammed Allah'ın elçisidir etiqadının tələb etdiyi, gərəkdirdiyi, vacib etdiyi şeylərdəndir. O da Peyğəmbər sallallahu aleyhi ve sellemin çəkindirdiyi və qadağan etdiyi şeylərdən çəkinməkdir. Yəni, qadağalarda olan təfsilat, əmirlərdə olan təfsilat kimi. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin əmirlərinə itaat etməliyik, yəni itaat etməkdən məqsəd birinci etiqad etməkdir ki, bunlar bizə vacibdir, mükəlləfik və sonra əməl etmək. Eləcə də qadağalarda da söhbət, qadağalarda olan məsələlər, əmirlərdəki olan məsələlər kimdir? Kim Peyğəmbər sallallahu aleyhi ve sellemin qadağan etdiyi şeydən çəkinməzsə, birinci niyə görə çəkinməzsə, onu etiqad etmədiyinə görə, yüklənmədiyinə görə, çünki təkəbbürlük edir, çünki etiqad edir ki, ona bununla müxatəb deyil, mükəlləf deyil. Peyğəmbər sallallahu aleyhi ve selləmə tabi olmaq ona vacib deyil. Bu qadağalarda həmin insanın küfründə şək şübhə yoxdur. Etiqad edir ki, mənə vacibdir. Necə ki, əmrlərdə dedik ki, etiqad edir ki, mənə vacib deyil. Eləcə də qadağalarda etiqad edir ki, mənə Peyğəmbərə tabi olmaq vacibdir. Onun çəkindirdiyənlərindən çəkinmək vacib deyil. Necə ki, bəzi zındıqlar belə etiqadları var ki, deyil, artıq bizə haramlar nə oldu? Halal oldu. Kim Peyğəmbər sallallahu aleyhi ve selləmə qadağalarda bu etiqadı ilə itaat etməksə, artıq onun küfründə heç bir şək yoxdur. Amma kim Peyğəmbər sallallahu aleyhi ve selləmi qəbul eləyərsə və etiqad edərsə ki, ona o bunlarla müxatəb olunub, yəni Peyğəmbər sallallahu aleyhi ve selləmin o qadağaları ilə Peyğəmbər sallallahu aleyhi ve selləmin çəkindirdiyi və qadağa etdiyi şeylər buna da aiddir və etiqad eləyərsə ki, bu, yəni insan ondan çəkinməlidir, haramlara düşməli deyil Peyğəmbər sallallahu aleyhi ve selləm gəldiyi hədislərdə qalaraq, lakin nəfsi ona qalib gəlir, nəfsini yenə bilmir və yaxud şeytanını yenə bilmir və Peyğəmbər sallallahu aleyhi ve selləmə asi olur, lakin etiqad edir ki, asidir, etiqadsız edir, yəni asi olduğuna etiqad eləyər və etiqad edir ki, o Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə yoluna müxalifdir və bu həmin insanın halı başqa asi müsəlmanların halı kimidir, hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellemin qadağan etdiyi şeylərə düşüblər və onlar əzabla hədələniblər, lakin onlar İslam əhlindən. Deməli, üçüncü məsələ Muhammed Rasulullah şəhadətini gərəkdirdiyi üçüncü məsələ, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin çəkindirdiyi və qadağan etdiyi bütün şeylərdən nədir? Çəkinməkdir.